Azərbaycan əsilli Rusiyalı iş adamı, milyarder Vahid Ələkbərov Lukoil şirkətinin direktorlar şurasından və şirkətin rəhbəri vəzifəsindən ayrılıb. Bu barədə Lukoil şirkəti rəsmi məlumat yayıb. Xatırladaq ki, Ukraynadakı müharibə səbəbindən Rusiya milyarderləri arasında ən çox itki verən iş adamı Vahid Ələkbərov olub. O, bu il 14 milyard dollar, yəni sərvətinin 60%-ni itirib. Bloomberg'in qiymətləndirməsinə əsasən, hazırda Vahid Ələkbərovun sərvəti 8,8 milyard dollardır. Azərbaycan əsilli iş adamı müharibənin dayandırılması üçün dəfələrlə Rusiya rəhbərliyinə müraciət edib.